AIDİ İctimai Birliyi, BMT-nin Azərbaycan nümayəndəliyi və Azərbaycan Futbol Federasiyası Assosiasiyasının birgə təşkilatçılığı ilə Dənizkənarı Milli Parkda uşaqlar üçün futbol üzrə masterclass keçirilib. Milli yığma komandamızın futbolçuları Kamran Ağayev, Ruslan Qurbanov və Cavid İmamverdiyev tərəfindən keçirilən usta dərslərinə 30-a yaxın uşaq qoşulub. Millimizin oyunçuları masterclassın əvvəlində öz dəyərli məsləhətlərini uşaqlarla bölüşüb. Peşəkar futbolçu olmaq üçün vacib olan amillərdən bəhs ediblər. Usta dərslərinin yekununda uşaqlar futbol üzrə Azərbaycan yığmasının oyunçuları ilə birlikdə futbol oynayıblar. Hazırda həyata keçirilən uşaqlar üçün futbol üzrə masterclassın əsas məqsədi uşaqların mənəvi və fiziki baxımdan sağlam yetişdirilməsi, BMT-nin dayanıqlı inkişaf məqsədləri ilə bağlı onların maarifləndirilməsinin artırılması və sağlam həyat tərzinin təşviq edilməsidir. Sonda masterclassa qoşulan uşaqlara BMT-nin 2030 dayanıqlı inkişaf məqsədlərinin əks olunduğu Toplar xatirə hədiyyələri qismində təqdim edilib. Xanım Nağıyeva, Üsal Bidərdoğlu, Nail Babayev, Azərtac.